Hoş gördük əziz tamaşaçılar. Ters bucaq efirdədir. Sentyabrın 20-sində Bakıda həm əsrin müqaviləsinin 20 illiyi qeyd edildi, həm də Azərbaycanı Avropaya bağlayacaq Cənub Qaz Dəhlizinin təməli atıldı. Maraqlıdır ki, bu olaydan 2 gün öncə Avropa Parlamentinin bir qrup deputatı yığışaraq Azərbaycanı az qala dünyadakı bütün bəlaların səbəbkarı kimi təqdim edən qətnamə qəbul etdi. Təsadüf idimi? Məncə deyil. Bəli, məhz bu böyük hadisə ərəfəsində ölkəmizi gözdən salmaq üçün belə bir addımın atılması təsadüf sayıla bilməz. Ümumiyyətlə isə 751 üzvü olan Avropa Parlamentinin vur tut 30-40 deputatının bütövlükdə qurum adından qətnamə qəbul etməsini hara yozmaq olar. Hər şeydə demokratik çoxluğun iradəsinin üstünlüyündən danışan Avropalıların ədaləti və ciddiyyəti budurmu? Bəs harada qaldı demokratiya və ədalət prinsipləri? Əgər Azərbaycana qarşı hansısa qətnamənin qəbul edilməsi Avropa üçün bu qədər əhəmiyyətli və əsaslı idisə, necə olur ki, 751 deputatın ən azı 700-ü bu prosesə heç maraq belə göstərmir? Hələ adları açıqlanmadan bu qətnaməni qəbul etdiyi iddia edilənlərin özləri necə? Azərbaycanı nə qədər yaxından tanıyırlar? Ümumiyyətlə, onlar Azərbaycanda olublarmı və buranın geridə qalmış orta əsr təfəkkürlü şərq ölkəsi deyil, bir çox göstəricilərinə görə Avropanın bəzi ölkələrini geridə qoyacaq qədər irəli getmiş ölkə olduğundan xəbərləri varmı? Yoxdur. Olsaydı, bizə qarşı bu ədalətsizliyi etməzdilər. O qrupun və onlara bəhanə verən içimizdəki 5-ci kolon təmsilçilərinin məqsədi nəyin bahasına olur olsun Azərbaycanı gözdən salmaqdır. Bu cür əməl ilk deyil, yəqin son da olan deyil. Bakıda keçirilən Avroviziya yarışması öncəsi də bir çox beynəlxalq təşkilatlar canfəşanlıq edərək Azərbaycanı gözdən salmağa çalışırdı. Yaxud ölkəmiz son illərdə bir idman ölkəsinə çevrildiyi üçün bu sahədə də böyük tədbirlərə ev sahibliyi edir. Və dəfələrlə şahid olmuşuq ki, bədxalqlarımız burada da dinc durmur, Azərbaycanı gözdən salmaq üçün qərb bətbuatında müxtəlif böhtanlar dərc etdirirlər. Sual oluna bilər ki, niyə bəzi dairələr durmadan Azərbaycanın üzərinə gəlir? Bunun çox sadə cavabı var. Nə Azərbaycan xalqı, nə də Azərbaycan iqtidarı suyu bulandırıb balıq tutmaq istəyən bəzi qərb dairələrinin avantüralarına boyun əymir də onunla. O dairələr Azərbaycanda da Ukrayna hadisələrini törədib, yeni torpaq itkilərinə, vətəndaş qarşı durmasına səbəb olmaq istəyir. Eyni dairələr istəyir ki, Azərbaycan xalqı da Misir, Liviya, Suriya, İraq xalqları kimi onların çaldığına oynayıb inqilaba sürüklənsin ki, burada da silah və uyuşturucu satışı üçün yeni bazar açılsın. Yenə də sual oluna bilər ki, bəs Avropanın və bütövlükdə qərbin özündə necə? Hər şey idealdırmı? Bu sualın cavabını qısa şəkildə də verə bilərik. Amma düşünürük ki, Azərbaycan kimi ölkələrdəki ən adi hərəkəti belə dörd gözlə müşahidə edib, öz ölkələrində baş verənləri görməzlikdən gələnlərə lap yeni örnəklər verək. İki həftə öncə Britaniyalı jurnalist Paul Dodenhoff Susmaq Qızıldır, Böyük Britaniyada İnsan Haqları Pozuntuları və Britaniya Mediası adlı məqaləsində yazırdı ki, bu ölkədəki insan haqları pozuntuları BMT-nin müzakirəsinə çıxarılacaq. Buna səbəb Britaniya hökumətinin əlillərin hüquqlarını kobud və sistemli şəkildə pozmasıdır. Həm də qeyd edilirdi ki, Böyük Britaniya BMT-nin bu yöndə diqqətini yüksək səviyyədə cəlb etmiş ilk ölkədir. Müəllif yazır ki, bu qədər əhəmiyyətli məsələni Britaniya mediası görməzlikdən gəldi. Yalnız Mail Online bir məqalə yazaraq məsələyə Britaniya ictimai rəyini əks etdirdi. Amma bir tərəfli. BMT-dəki bu adamlar başdan xarabdır. Onlara başqa ad vermək mümkün deyil. Bizim ölkəmiz əlillərə dəstək və hüquqların verilməsində öndədir. Örnək üçün, 1995-ci ildə əlillərə münasibətdə ayrı seçkiliyə qarşı qanun da qəbul edilib. Əgər BMT-də əlillərə ən çox qayğı göstərən ölkələrin siyahısı tutulsa, Böyük Britaniya ən birinci yeri tutacaq. Onlar BMT-dən mənasız işlər üçün istifadə edirlər. Fikir verirsinizmi? Adi bir məsələnin BMT-də müzakirəsi belə Britaniya mediası tərəfindən susqunluqla qarşılanır. Üstəlik, müzakirə edilməsinə cəhd göstərildiyi zaman əsassız olduğu kobud şəkildə sübut edilmək istənir.
Yaxud da bugünlərdə New York'da iqlim dəyişikliyinə qarşı keçirilmiş kütləvi nümayişlər zamanı iştirakçılara tətbiq edilmiş polis zorakılığı və 100-dən çox iştirakçının həbsi də aparıcı media qurumları tərəfindən sükutla qarşılandı. İstər ABŞ, istərsə də Avropanın əsas media qurumları bu hadisə haqqında da çox qısa və quru xəbərlər verməklə yetindilər. Bütün bunlarla bərabər heç bir ölkənin siyasi qurumları, rəhbərliyi, parlamenti məsələyə reaksiya vermədi. Və hətta bu günlərdə Varşavada keçirilən ATƏT-in insan hüquqlarına həsr edilmiş tədbirində də bu olaylar haqqında bir kəlmə də danışılmadı. Bunun yerinə isə Avropa ölkələrindən, ABŞ-dan olan istər hökumət, istərsə də QHT təmsilçiləri Azərbaycan da daxil olmaqla bir sıra yeni müstəqil dövlətləri yerli-yersiz tənqid etdi və heç kim də onlara xatırlatmadı ki, qərb ölkələrində insan hüquq və azadlıqları baxımından dəhşətli hadisələr baş verir. Sizcə bu qüvvələrin səmimiyyətinə inanmaq olarmı? Gecəniz xeyrə qalsın.